Ölkədə həftə sonları ictimai nəqliyyatın fəaliyyətinin dayandırılması vətəndaşların işində ciddi əngəllər törədir və bu qadağa insanlar tərəfindən narazılıqla qarşılanır. Məsələ ilə bağlı Yeni Çağız açıqlama verən deputat Vüqar Bayramov həftə sonları ictimai nəqliyyatın fəaliyyətinin bərpa edilməli olduğunu vurğulayıb. Sitat: Hələlik heç bir ölkədə və eləcə də elmi araşdırmalarda həftə sonları ictimai nəqliyyatın işləməməsinin yoluxma sayına təsirlərini ölçə bilən konkret metodlar yoxdur. Bir sıra inkişaf etməkdə olan ölkələrin praktikasını nəzərə alsaq, pandemiya dövründə qeyri-iş günlərində ictimai nəqliyyat fəaliyyətini dayandırmır, sadəcə müddəti qısa olur. Məsələn, həftə sonları ictimai nəqliyyat gecə yarısında deyil, səhər saatlarından axşam 20:00-a dək işləyə bilər. Xüsusilə də günün aktiv saatlarında nəqliyyatın işinin bərpası daha məqsədə uyğun olardı. Bu, həftə sonları müşahidə olunan nəqliyyat probleminin həllinə gətirib çıxara bilər. Statın sonu.